Salam müəllimlər. Demək, Arti ayın 14-ü, yəni aprelin 14-ü ikinci cəhd müəllimləri üçün bir sınaq təşkil edib və həmin bu sınağı indi mən sizin üçün izah etmək istəyirəm. Və burada üstündə görürsüz variantlarla verilib, yəni işarələnmiş formada. Amma burada yəni kiminsə cavablarıdır bu. Yəni ki, bu üstündə bəzən doğru cavab deyil. Yəni ki, üstündə verilmiş cavab doğru deyil. İndi mən doğru formalarını izah verəcəm. Deməli, birinci testimiz article testidir və article hansı variantda doğru işlənib? Deməli, bu cümlə island is piece of land surrounded by water. Deməli, bu görürsüz ki, tərcümədən ümumi anlamda olan bir cümlədir. Yəni ada su ilə əhatə olunan yəni torpaq parçasıdır deməkdir. Deməli biz demişdik ki, əgər ümumi anlamda bir isim verilirsə və o isim təkdədirsə, onun önündə hökmən qeyri-müəyyənlik artiklı işlənir. Yəni ya işlənir, ya ən işlənir. Deməli burada da sait olduğu üçün biz burada an island verəcəyik, ada. Is a piece of land, bu ifadəmiz a piece of land. A piece of deməli bu sabit söz birləşməsidir də bilirsiniz ifadədir. Surrounded by water, burada da heç bir şey olmayacaq. Çünki bu da ümumi anlamdadır, sayılmayan isimdir və qarşısında da nə e qoyulur, nə də z qoyulur. Sayılmayan isimlər o zaman z artiklından işlənər ki, məna müəyyən olsa, yəni definite olsa, o zaman biz onun qarşısında z işlədərik. Burada müəyyən deyil. Onun üçün cavabımız D variantı. N, bir də boşluq götürürük. Gəldik ikinci həmin bu testə. Pronoun testidir. Deməli, doğru variantı istəyir bizdən. New classmate is smart. Bu bir cümlə. İkinci cümlə. Can solve all math problems easily. Deməli, bu ikinci cümlədə can solve, yəni həll edə bilir. Həll edə bilir. Deməli, bunun qarşısına biz qoymalıyıq şəxs əvəzliyi, elə deyil. Çünki cümləmiz başlayır da. Cümləni biz ancaq şəxs əvəzlikləri ilə başlaya bilərik. Deməli, harada görürük şəxs əvəzliyi gəlib? Şəxs əvəzliyi gəlib B variantı she, he. İndi gəldik birinci boşluğa baxırıq. Birinci boşluqda new classmate. Bu da ki isimdir də. Deməli, isimlə işlənir hansı əvəzliklər? Possessive adjectivelər işlənir də, elə deyil ismin önündə. Mine possessive pronoundur. Ours possessive pronoundur. Our isə possessive adjectivedir. Yəni, our new classmate is smart. Bizim yeni sinif yoldaşımız ağıllıdır. O, bütün riyaziyyat problemlərini, məsələlərini asanlıqla həll edə bilir. Cavab D variantı. Üçüncü testə gəlirik. Hansı variant doğrudur soruşur. Deməli, bu da that, this, those əvəzlikləri ilə bağlıdır. Y variantına baxırıq ki, these pairs işlətmək olmaz. Çünki this-dən sonra tək gəlməlidir isim. D variantında pair sözü a pair of ifadəsidir. Çünki a pair, bu pair özü sayılır axı. Deməli, və təkdədirsə e artiklını qoymaq lazımdır. Those-dan sonra cəmlənməlidir. Pairs s olmalıydı axırında. These-dən sonra da, bu da cəm istəyir, pairs olmalıydı. Amma A variantı, yəni birinci A variantındakı doğrudur. That pair, that-dən sonra pair təkdə olur və bu doğru işlənmə formasıdır. That pair of pyjamas or those pairs of pyjamas və yaxud da these pairs of trousers şəklində işlənmələr doğrudur. Dördüncü testə gəldik. Which of the options with the conjunction is correct? Yəni, bağlayıcı ilə bağlı hansı variant doğrudur? Burada da relativ cümlə görürük biz burada. Təyin budaq cümləsi. Mark Wines is a YouTuber who shares 2 videos a week about traveling and food. Yəni, bu insandan danışır ki, bu kimdir? YouTuber'dır. Kim ki paylaşır, kim ki şəkillər paylaşır. Bu da D variantındaydı. Yəni, onun biz heç cümləni tərcümə etmədən gəlin quruluşdan da gedək. Deməli, canlı isim, üstəgəl who və üzərinə də biz fiil gətiririk. Bu who'nun düsturudur. 5 də
yenə conjunctionlar verilib və bununla bağlı doğru fikir istəyir bizdən. Demək, burada ikili bağlayıcılardan bilirik ki, both orla yox, both and-lə işlənir. Neither nor-la işlənir, orla yox. Deməli, qalır not only but also və bunlar. Gəldik və tərcümə edirik. Deyir ki, if you don't sleep well, əgər sən yaxşı yatmasan, sənin deyir, nəinki immunitet sistemin, hətta deyir, sənin beynin, hafızan da deyir, yəni ağlın da suffers, əziyyət çəkər. Yəni, nə o, nə də nəinki bu mənasında not only but also veririk. Neither nor-da deyir ki, nə sənin immunitet sistemin, nə də sənin deyir, beynin, ağlın deyir, əziyyət çəkər. Bununla tərcümə uyğun gəlmir. Both and-in də xəbəri burada uyğun gəlmir. Çünki both and-in xəbəri cəmdə olmalıdır. Suffers burada təkdir. Görürsünüz, feilin axırında nə var? S var. Deməli, bu S varsa təkdir də. Tək olmamalıdır. Suffer cəmdə olmalıydı. Cavab not only but also. 6-da. Which of the options with the conjunction is correct? Conjunctionlarla bağlı yenə hansı cümlə doğrudur deyir. The rejections, the actor never stopped believing in himself. Demək, burada rejections, the actor, burada mübtədamız the actor never stopped. Yəni, aktyor heç vaxt özünə inanmağı dayandırmadı. Rədlərə, yəni qadağalara baxmayaraq. Rədd cavablara, qadağalara baxmayaraq. Yəni, burada ziddiyyət var. Və söz birləşməsidir. Elə söz birləşməsidirsə, the rejections. Söz birləşməsi olan despite-la işlənir. Despite üstəgəl söz birləşməsi şəklində işlənir. Ona görə cavabımız A variantıdır. Və though, although verilibsə, deməli, həm C variantında, həm də D variantında though, also var. Bunlar ikisi I variantında, sorry. Bunlar ikisi də sinonimdir bir-birinə. Deməli, the-onu qoyuruqsa, also-nu da qoymalıyıq. Also-nu qoyuruqsa, the-onu da qoymalıyıq da, yəni boşluğa. Heç birisi deyil. Və də burada tərcümə ilə uyğun gəlmir. Because da tərcümə ilə uyğun gəlmir. Tərcümə edib və bunu tapırıq. Cavab A variantı. 7-də yenə conjunctionlarla bağlı sualdır. Mark failed to score himself. He helped John to score 2 goals. Deməlidir ki, Mark özü yəni xal qazanmaqda uğursuz olsa belə, olmasına baxmayaraq bu şəkildə tərcümə edə bilərsiniz. O, Johna 2 gol atmaqda kömək göstərdi. Yəni, burada ziddiyyət var. O, uğursuzluğa düçar olub, amma kömək eləyib yoldaşına. Deməli, ziddiyyət bağlayıcıları lazımdır bizə. Ziddiyyət bağlayıcıları also və though-dur. Bayaq dedim ki, ikisi də sinonimdir bir-birinə. 2 ilə 4 cavab I variantı. Despite da ziddiyyət yəni ziddiyyət bildirən sözdür. Yəni bu söz önüdür və cümlə gəlmir. Yəni despite-dan sonra cümlə gəlmir. Bu səhvdir. As və because isə səbəb bağlayıcılarıdır. Yəni burada səbəblik bir durum yoxdur. Yəni bağlayıcıları düzgün etmək üçün düzgün tərcümə etmək lazımdır. 8-də doğru variant hansıdır? These students are very, deməli burada sifət olmalıdır. Çünki students ismi təyin edir. Careful, very careful, verydən sonra adi dərəcə, very careful götürürük. Bu yazılmış variant səhvdir. Çünki verydən sonra careful olması article olmur. Very careful götürəcəyik. They always follow their teacher's instructions and they carefully olmalıdır. Çünki zərf. Bu tərəfdə isə bizdən deyir ki, onlar həmişə müəllimlərinin təlimatlarını diqqətli bir şəkildə izləyirlər. Yəni izləyirlər. Feilə aiddir. Feilin hərəkətin necəliyini bildirirsə, deməli bu da zərf olacaq. Birinci boşluğa sifət, ikinci boşluğa zərf. Careful sifətdir, careful isə zərfdir. 9-da the juice tasted, yəni meyvə şirəsi dadır deyir. Dadır deyirsə, deməli meyvə şirəsi dadır deyirsə, dad verir. Deməli burada sifət lazımdır. Sifətlər bitter, bir də sweet. 2, 3. Cavab A variantı. 10-da which of the given options is correct? Hansı variant doğrudur? We had a good time at Julian's party. Burada deməli cümləmiz keçmiş zamandadır və bizdən də verilib
so və yaxud da bu inkara inkar, təsdiqə təsdiq olanlardan seçmək lazımdır. Deməli, cümləmiz təsdiqdirsə, biz də təsdiqə uyğun olanları götürməliyik. Cümlədə but we təsdiqlə başlayırsa, butdan sonra deməli we didn't olardı. But we didn't. İnkar deyil cümlə, çünki bunu neither-la götürmək olmaz. So did we, bu doğru cavabdır. So götürürük so-nu təsdiq cümlələrində. So işlənir. Sonra had-in köməkçi feili did və we-ni də olduğu kimi yazırıq. Sonra D variantında to ümumiyyətlə inkar cümlədə işlənmir. I variantında da köməkçi feil burada did olmalıydı. Niyə? Çünki have a good time ifadəsidir. İfadəmizin də biz köməkçi feilini hər zaman do, does və yaxud did şəklində götürürük. Yəni zamana görə. Və bu da cavab C variantıdır. Gəldik 11-də. Which of the given options is correct? Yenə düzgün variantı istəyir. Children have a lot of slides, swings, rope, bridges and adventure activities in this park. Və ismimiz cəmdədir. Cəmdədirsə, ümumiyyətlə the others'dan sonra isim gəlmir, another'dan sonra cəm isim gəlmir, others'dan sonra isim gəlmir, the another belə bir optionumuz yoxdur ümumiyyətlə və azə qaldı. Cavabımız azə. Azə adventure activities, azədən sonra cəm isim qaydasıdır bu və cavabımız azə. Gəldik 12-də. Which of the given options is correct? Yenə düzgün variantı istəyir və başda verib ki, the sportsman, deməli ismimiz cəmdədir. Və amma feilimiz want. Feilimiz də cəmdədir. Yəni isim də cəm olsun və bizim feilimiz də cəm olsun, xəbərimiz də cəm olsun. Each of-un xəbəri təkdə olur. All götürürük, olun xəbəri, all üstə gəl cəm isim, cəm xəbər qaydasıdır. Bosu da götürürük, dedik ki, bos cəm isim, cəm xəbər olur. Neither, ümumiyyətlə neither of olardı burada, çünki neither z ilə birbaşa birləşmir. Some, the sportsman, some'dan sonra da yəni of olmalıydı, çünki some, the burada birləşmir. Yəni birbaşa article-la işlənə bilən all və bosdur. All the sportsmen və yaxud da all of the sportsmen olur. Boss the sportsman, boss of the sportsmen şəklində işlənmələr doğrudur. Cavabımız 2 və 3. C variant. Deməli, 13-də də düzgün variantları istəyir bizdən. Deməli, birincisi səhvdir. A little quantifiers kimi sayıla bilməyən isimlərlə işlənir və sifət kimi kiçik mənasında da a little üstəgəl tək isim işlənir. Yəni bu da sea turtles cəmdədir, ümumiyyətlə səhvdir. Several'dan sonra cəm isim gəlməliydi. Several fast food restaurants es olmalıydı burada. Deməli səhvdir. A few'dan sonra cəm isim gəlir. A few serious health problems'a baxırıq, cəmdədir. Deməli bunu götürdük. A lot ümumiyyətlə isimlə işlənmir. Yəni a lotdan sonra isim biz yazmırıq. Many traffic problems, bu doğrudur. Many cəmlərlə işlənir və problems cəmdir. A little pocket money də deməli burada sayıla bilməyən isim gəlib, money. A little-la da işlədirik, sayıla bilməyən isim götürürük. 3, 5, 6 cavabımız I variantı. 14-cü test cümlə qurmaqdır. Deməli bir cümləni oxuyuram birbaşa. A number of brave. Deməli a number of brave sons. Çoxlu cəsur oğullar. Sonra feil gələcək. Stood up for. Stand up for müdafiəsinə qalxmaq deməkdir. For. Sonra gələcək. Freedom. The freedom of. Deməli. Motherland. The freedom 5 sonra gələcəkdir. 3. For motherland, the freedom of the motherland. Yəni, sonra gəlməlidir 9. Demək, Z, sonra freedom of motherland. Demək, video dayandı. Yenidən buradan davam eləyək. Silindi. Bir də baxaq. Deməli, a number of brave
A number of brave sons. Sonra olmalıdır. Stand, stood up for. Keçmişdə stood up for. The freedom of motherland. Of the motherland. Deməli, burada bir səhvdir. 4-1 ilə başlamalıdır. Yəni, 9 ilə belə başlamır. Bir dənə D variantı qalır. Sadəcə burada bu the article-ını, deməli, the freedom of olmalı. The freedom of the motherland. Yəni, ana vətənin, ana torpağın azadlığı uğrunda. Deməli, müdafiəsinə qalxdılar. Yəni, cümlənin tərcüməsi belədir. Sadəcə burada bir səhvlik var. 5, sonra 3 yazıblar. Freedom, sonra of the motherland. Yəni, 9-u motherland'in qarşısında z artiklı yazıblar. Amma freedom'ın qabağında da, qarşısında da z artiklı olmalıydı. Yəni, başqa variant uyğun gəlmir. D variantını götürdük. 15-ci test yiyəlik testidir. Yəni, ismin yiyəlik halını soruşur. Bilirsiniz ki, possessive case apostrof s və yaxud da apostrof. Yəni, onun bir çox qaydaları var. Deməli, əsas məsələ yiyəlik halda apostrof s hər iki tərəfi isim olmalıdır ki, biz orada yiyəlik götürək. Burada da birinci cümlədə the captain's responsibility, yəni kapitanın məsuliyyəti deməkdir də. Deməli, bu yiyəlik ifadəsidir. Kapitanın şəklində tərcümə olunur. In, un. Bunu götürdük. 2-də Ronaldo's currently the most expensive player. Is currently. Yəni ki, burada birincisi zərf gəlib. Zərfdən sonra da article var. Bu apostrof s is kimi tərcümə olunur. Yəni, dünyanın ən bahalı oyuncusu dur şəklindədir. Bu yiyəlik deyil. 2-ni çıxdıq variantlardan. Sonra Julia's passport had been stolen. Yəni Julia'nın pasportu oğurlanıb deyir. Deməli, nə? Julia'nın pasportu burada nədir? Yiyəlikdir ifadə. 1 ilə 3-ü götürdük. Sonra burada 4-də ümumiyyətlə e artiklından sonra personsuz cəmlədi bilər. Person apostrof s olmalıydı. Yəni bu səhv yazılıb. 5-də də anyone apostrof s olmalıydı. Anyone, everyone, somebody, someone bunların yiyəliyi, yəni apostrof s ilə olur. S apostrofla yox, ona görə səhvdir. 1-3 götürdük A variantını. Demək, modal feillərlə bağlı düzgün variantı istəyirlər. David to make a presentation about pollution on the earth yesterday. Deməli, cümləmiz keçmiş zamandadır. Biz də keçmiş zamanı götürmək lazımdır. Yəni, keçmişlərə baxırıq. Is çıxdıq buradan. Had to, deməli, bizdə to ilə işlənir. Had to. Onu götürdük. Could to ilə işlənmir. Hadn't to, bunun inkarı bu cür düzəlmir. Didn't have to olmalıydı. Was able to, deməli, bu da doğrudur. Yəni, 2 ilə 5. Cavabımız 2-5 i variantıdır. Yenə modal feillərlə bağlı bir testdir. We tell the truth. It's very important to know the details. Yəni, detalları bilməkdir, vacibdir. Deməli, biz həqiqəti söyləməliyik. Detalları bilmək vacibdir. Ought to ilə işlənir. Oughtn't da to ilə işlənir. Haven't to deyə bir şey yoxdur. Ümumiyyətlə, bu səhv quruluşdur. Haven't to olmaz. Don't have to'dur ifadəmiz. Have to və should 1 ilə 4. Cavab B variantı. 18-də düzgün fiili istəyir. Deməli, burada icbar növün düsturunu biz görürük. Have plus documents, yəni cansız bir isim, cansız isim və üzərinə də nə gəlir? Üzərinə də verb 3, yəni signed forması götürürük. Bu doğrudur. The manager had a document signed, yəni manager sənədləri imzalatdı deyir. Deməli, burada preposition, visit deməli fiil formasında və isim formasında işlənir. Bilirsiniz ki, səfər etmək, baş çəkmək, getmək və yaxud da səfər kimi yəni isim formasında da işlənə bilər. Burada deməli cümlənin feilidir, çünki ed varsa visited feildir. Ondan sonra preposition işlənmir. Last deyənin qarşısında da preposition qoyulmur. Ümumiyyətlə last və next ifadələrini bilirik ki,
zaman bildirən ifadələr şəklində. Last year, last month, last week və yaxud last Monday və s. Yəni zaman bildirsə, deməli onun qarşısında preposition işlənmir. Düzgün variantı. When David graduated from university. Bu doğrudur, graduated from the university deyirik. Yəni universitetdən məzun olmaq anlamında. 21-də feilin düzgün forması enjoy-dan sonra deməli ing gəlir, yəni gerund gəlməlidir. Cooking and want-dan sonra da infinitive gəlir. Want to become. Deməli cavab D variantı. 23-də demək zamanlarla bağlı testi. By the time var burada. By the time-ı deməli uzlaşdırırıq və by the time işlənir. İki zaman formasında by the time-dan sonra əgər keçmiş zamandırsa baş cümlədə bitmiş olur. Keçmiş bitmiş və yaxud da by the time indiki sadə ilə gələcək bitmiş zamanlar uzlaşır. Deməli burada cavabımız olacaqdır. Dediyim birinci düstura əsasən I variantı. Mrs. Green had received several rewards by the time she was 45. Yəni deyir ki, o 45 yaşına çatana qədər bir neçə mükafat əldə etmişdi. Yəni, mükafat əldə edib. Deməli, uzlaşma bu cür olacaq. Baş cümlədə keçmiş bitmiş zaman və budaq cümlədə isə keçmiş sadə zaman. 24-də. Deməli, burada cümlə inkardır və inkara əsasən də any information götürürük. Something-dən sonra ümumiyyətlə törəmə dediyimiz, yəni mürəkkəb formalardan sonra isim gəlmir. Some inkarda işlənmir. Burada da anything information ola bilməz də, yəni any information. No, iki dənə inkar olmuş olur, ona görə səhvdir, cavab A. 25-də. Sifətin, deməli, sifətlər dərsidir, yəni my brother cannot buy this car. Bu maşını qardaşım ala bilməz. Çünki almaq üçün çox bahadır demək istəyir və bu too expensive to plus infinitive qaydasıdır. Infinitive 7-ci sinif və bunu biz belə götürürük. Cavab yəni doğrudur. Enough sifətlərin önündə işlənmir, yəni sifətdən sonra işlənməli idi. Digərlərindən də belə infinitive qaydası yoxdur. Cavab ona görə too expensive. Deməli, 26. Which of the given options is correct? Verilmiş optionlardan, yəni variantlardan hansı doğrudur? Ted's friends couldn't attend yesterday's lessons because of the thunderstorm. Yəni deyir ki, Ted'in dostları tufana görə dünənki dərslərdə iştirak edə bilmədilər və cümləmiz inkardır. İnkar cümləyə müvafiq olaraq biz seçməliyik. Cavabımız A variantı, yəni neither could Sarah və burada da köməkçi dediyimiz, yəni modal feilimizi götürürük could şəklində və Sarah da bizim mübtədamız ola bilər. B variantı 2 dənə inkar verilib, səhvdir. C variantında ümumiyyətlə can verilib, yəni could, bizdə could verilib, yəni biz onu niyə canə çevirək ki? D variantında cümlə inkardır, C onu biz təsdiqlə veririk. E variantında da either, yəni either cümlənin sonunda işlənir və inkar cümlədə olmalıydı. They couldn't olmalıydı. They couldn't. Ona görə E variantı səhvdir. 27 düzgün sual cümlələrini soruşur. Demək, birinci cümlədə when did people first meet? Did varsa meet yox, make olardı da, keçmiş zaman. İkinci cümlədə quruluş səhvdir. How did the first chocolate taste drink? The first chocolate drink taste. Yəni feilimiz burada olmalıydı. Yəni did köməkçi feildir, taste əsas feildir. Yəni köməkçi ilə əsas feil yan-yanaşı gəlmir sual cümlələrində. Quruluş necədir? Birinci sual sözü, köməkçi feil, mübtəda, sonra da əsas feil olmalıydı da. Deməli bunlar səhv. 3-də what have people to do? Deməli have to modal feili var burada. Have to modal feilinin sual forması özü ilə düzəlmir. Burada do-dan istifadə edilməli idi. What do people have to do to stop global warming olmalıydı.
4 və 5 doğrudur. Why do children like playing video games? Görürsünüz, quruluş belə olur. Why sual sözü, do köməkçi feil, children mübtəda, like əsas feil və digər yəni cümlə üzvləri gəlir. 4 doğrudur. Sonra how burada sual sözü, has köməkçi feil, global warming, global istiləşmə bizim mübtədamızdır. Affected yəni feilimiz əsas feildir və digər yəni üzvlər has affected yəni burada indiki bitmiş zaman işlənib. 4 ilə 5 D variantı. Demək, tag question qaydasıdır. 28. My grandparents moved to the country last month. Tag question'da əgər birinci cümləmiz verilən cümlə təsdiqdirsə, tag hissədə inkar lazımdır bizə. Moved keçmiş zamandır. Oradan didn't götürürük. Didn't grandparents cəm olduğu üçün didn't they. Cavab B variantı. 29-da demək feilləri qoymaq lazımdır. Demək birinci cümlədə if you work hard, you can achieve your goals. Achieve goals yəni məqsədə çatmaq deməkdir. Yəni əgər sən çox çalışsan məqsədinə çata bilərsən deyir. 1B. Our teacher always tries to motivate us to do better. Deyir ki, bizim müəllimimiz bizi həmişə ruhlandırır, yəni daha yaxşı etmək, bizim daha yaxşı olmağımız üçün bizi həmişə motivasiya edir. 2D variantı. Sonra a group of students decided to help homeless people. Bir qrup şagird evsiz insanlara kömək etməyə qərara gəldilər. 3D variantı. Sonra Azerbaijani people always show tourists warm hospitality. Azərbaycan xalqı həmişə turistlərə isti qonaqpərvərliyini nümayiş etdirir, göstərir. Bu da 4-də olacaq C variantı. B, D, A, C variantındadır. Deməli 30-da definitionlar verilib və biz onları qruplaşdırmalıyıq. Birincidə deyir ki, to be unsuccessful when you try to do something. Nəysə edəndə deyir, uğursuz olmaq. Bu deməli fail olacaq. Bir də C variantı, fail. To have enough money to buy something. Nəysə almağa kifayət qədər pulunun olması, bu afford. E. To interrupt someone, stop them from continuing what they are doing. Yəni, kiməsə müdaxilə etmək, interrupt, mane olmaq, dayandırmaq onun işini. Deməli, bu disturb, E variantı. To make someone upset, kimisə əsəbləşdirmək, məyus eləmək. Deməli, bu da olacaq offend, B variantı. To get away from a place where you are in danger, təhlükədə olduğun yerdən gedib, yəni çıxıb getmək, canını qurtarmaq, bu escape. To take somebody's attention away from work, yəni işdən kiminsə diqqətini işdən ayırmaq, bu da disturb, yəni distract, daha doğrusu fikrini yayındırmaq. C, A, E, B, F, D, B variantı. 31. Complete the sentence correctly. People can wait for a long time without becoming angry. Deyir ki, insanlar əsəbləşmədən uzun müddət gözləyə bilirlər. Yəni bunlar necə insanlardır? Bunlar patient, səbirli insanlardır, uzun müddət gözləyən insanlar. Yəni bu wait sözündən tapmaq olar. 32. Which phrasal verb completes the sentence most appropriately? Never your task till tomorrow. Deməlidir ki, heç vaxt, yəni bugünün işini belə deyək də sabaha qoyma bu mənada, yəni təxirə salma, put off götürəcəyik. A variantı. Deməli, take up başlamaqdır. Yeni bir hobbiyə başlamaq, məsəl üçün take up dancing, məsələn belə işlənə bilər. Give up, yəni tərk etmək, məsələn give up smoking, siqaret çəkmək, tərk etmək. Look forward to, həsrətlə gözləmək. Believe in, inanmaq. Believe in yourself, özünə inan, məsələn, belə işlənir. 33 sayla bağlı testi və burada bizdən düzgün variantı istəyir. 1000 students, deməli bu doğrudur. A variantı. 100 burada cəm isimlərlə işlənir. Deməli, of-la işlənəndə artikla ehtiyac yoxdur. Hundreds of bridges və cəmdə olmalıydı isim. Thousands of students,
Deməli, burada i variantında 100 books və yaxud da 100 books. Deməli, bunun qaydası necədir? 100, 1000, a million, a billion sözləri. Deməli, ya birbaşa cəm isimlərlə birləşir, amma hökmən önündə ya a article ya da one işlənməlidir. Məsəl üçün, 100 books. Və yaxud da bu yüzlərlə, minlərlə mənasında cəmlənə bilər. Of-dan işlənməlidir o zaman və qarşısındakı a artiklı və yaxud da one düşür, yəni işlənmir bunlar. Hundreds of books və isim də cəmdə olmalıdır. Hundreds of books. Burada da həmin o məsələdir. Ona görə cavab A variantıdır. Məchul cümləni soruşur. Məchulda düzgün cümlə. Ink təkdədir, have yox, has olardı. Bir variantında is visit yox, is visited ed olmalıydı. Was olan cümlədə ümumiyyətlə been, was been invented səhvdir. Been yalnız has been, have been, had been plus verb 3 şəklində olur. D variantı doğrudur. Was written burada düzgün işlənib. Məchul növ yənidir ki, Mississippi-də həyat, yəni hekayəsi və yaxud da kitabı Mark Twain tərəfindən yazılıbdır. New species of insects are discovered. Burada da are plus ed olmalıdır. Discovered. Bu da səhvdir. 35 passive voice yenə həmin məchul növ qaydasıdır. A variantında how these drawings were created bu quruluşca səhvdir. Yəni birinci sual sözü gəlir. Sonra burada were, köməkçi feilimiz gəlməli idi. Were, sonra mübtəda. How were these drawings created olmalıydı. B variantında yenə həmin quruluş. When, sual sözü, were, köməkçi feil, sonra the managers mübtədamız gəlməlidir. When were the managers sent to the conference olmalıydı. C variantında pyramids S cəmdədir. Burada was işlənib səhvdir. D variantı doğrudur. Who has this building been designed by? Yəni bu bina kim tərəfindən dizayn olunub cümləsidir və quruluşa baxın. Who sual sözü, has köməkçi feil, this buildings mübtəda və been designed-dakı feilin digər hissələri və əsas feil və by. Yəni who məchulda olan zaman sonunda by işlənməlidir. I variantında when indiki bitmiş zamanda işlənə bilməz deyə, indiki bitmişin məchulunda da işlənə bilməz, o zaman cümlə səhvdir. Yəni burada bir haşiyə çıxım. When sual cümlələrində, bir də tamamlıq budaq cümlələrində indiki bitmiş zamanda işlənə bilməz. Amma zaman budaq cümlələrində işlənə bilər. Burada sual cümləsi olduğuna görə, yəni biz bunu belə işlətmirik indiki bitmiş zamanla və təbii ki, onun məchulunda da, həm məlumda, həm məchulda işlənə bilmir. Cavab burada deməli D variantıdır. 36-da mübtəda xəbər uzlaşması. The poor are olmalıydı, yəni kasıblara deyir, dövlət proqramı tərəfindən kömək edilir. Kasıblar, burada sifət isimləşib, deməli o xəbəri cəm istəyir. Honesty and intelligence are, iki and-lə bağlanır, iki, yəni burada sayıla bilməyən isim və bunların xəbəri cəmdə olmalıdır. Deməli, B variantımız doğrudur. The Chinese, Çinlilər deməkdir, have olmalıydı cəmdə. Cold drinks, soyuq içkilər, deməli burada xəbər cəmdə olmalıydı. Taste. Having good computer skills, yəni yaxşı kompüter bacarıqlarının olması. Burada having gerunddur və gerundun da xəbəri olur təkdə, is olmalıydı. Demək, 37-də mübtəda xəbər uzlaşmasına aid testdir. The news from the Middle East seems very encouraging, yəni orta şərqdən gələn xəbər. Yəni mübtəda burada the newsdur və bilirik ki, news sayıla bilməyən isimdir və onun xəbəri təkdə olmalıdır və seems görürsünüz ki, təkdir. Bir doğrudur, götürürük biri. Over the last few years, there has been many improvements. Burada many improvements cəmdədir. There have been olmalıdır. Have been. Yəni çoxlu dəyişikliklər, yenilənmələr vardır. 2 səhvdir. İkini variantlardan çıxırsınız. Deməli, either orada da biz ikinci mübtədaya baxırıq. Yəni oradan sonraki söz. The cinema is işlənib. Deməli, bu doğrudur.
3'ü götürdük. 4 hours seems olmalıdır. 4 saat deyir. Uzun bir vaxt kimi görünür. Seems. Burada da qayda belə idi ki, pul vahidləri, zaman vahidləri, ölçü vahidlərinin xəbəri təkdə götürülür. Ona görə 4'ü sildik. Yəni cəmdə yox, təkdə. Deməli, neither of these athletes has won. Bunu da neither of-un xəbəri təkdə götürülə bilər. Bu atletlərin, yəni idmançıların heç biri bu il qazanmadı. 1, 3, 5. Cavab İ variantı. Aha, 38 də yenə mübtəda xəbər uzlaşmasına aiddir. A number of people xəbəri cəmdə istəyir. Have sleep problems nowadays. Deməli, bu doğrudur. Biri götürdük. Demək, 2-də the number of-un xəbəri demək, bir doğrudur. The number of-un xəbəri təkdə olmalıdır. The number of the students in the group is olmalıydı. 2-ni çıxdıq variantlardan tez. Bunları çıxdıq. Only a few of the people in this class reads. Deməli, burada mübtədamız a few of the people. Yəni, bu sinifdəki insanların birazı. Deyək, a few-nun xəbəri bilirik ki, həmişə cəmdə olur. Read olmalıydı burada. Read. 3 səhvdir. Demək. 4-də də the number of dedik ki, xəbərini tək istəyir. Has increased. Bu doğrudur. 1, 4. All teenagers uses. Teenagers cəmdədir. Deməli, xəbəri cəmdə olmalıdır da. Use olmalıydı. S-siz. Ona görə 5-də səhvdir. Cavab C variantı qalır. Deməli, Gale'ın burada sinonimini soruşur. Gale 8-ci sinif dərsliyində verilmişdi və onun orada həmin definitionu buradadır. Strong winds and rain, yəni güclü küləklər deməkdir. Doğru cavab A variantı. 40-da demək, birdə blame günahlandırmaq, accuse günahlandırmaq bunlar bir-birinin sinonimidir. Scold and praise danlamaq və tərifləmək bu əksdir, antonimdir. Reply, respond bu cavab verməkdir. Ruin, protect dağıtmaq və müdafiə eləmək, yəni qorumaq, dağıtmaq, qorumaq bu yəni əksdir, antonimdir. Raise qaldırmaq, qalxmaq və bunlar da heç bir-birinə əlaqəsi olmayan, yəni mənalar verir. 1 ilə 3 sinonimlərdir. Cavab A variantı. Demək, 41-də belə bir dırnaqçıq içində söz verilib və o sözün mənasını soruşur. Life is not measured by how often you fail. Həyat sənindir nə qədər tezlikdə, yəni nə qədər tez-tez məğlub olmağınla ölçülmür. It's measured by how often you stand up after failing. O, məğlubiyyətdən sonra, yəni ki, uğursuzluqlardan sonra deyir, sənin nə qədər tez-tez ayağa durmağınladır ölçülür. Deməli, burada mənaya uyğun olaraq, your life is full of failures. Sənin həyatın yəni məğlubiyyətlərlə doludur. Burada elə bir şey demədi. You can hardly stand up after failing. Sən deyir, məğlubiyyətə düçar olduqdan sonra deyir, çətinliklə ayağa dura bilirsən. Bu da belə bir ifadə deyil. Your life is full of adventures. Sənin həyatın macəralarla doludur. Bu da deyil. Always remember how often you fail. Yəni, həmişə deyir, nə qədər tezlikdə məğlub olduğunu xatırla. Yox. It's necessary not to give up after your failure. Deyir ki, sənin yəni məğlubiyyətindən sonra pes etməməyindir, vacibdir. Yəni, vacibdir ki, məğlub ol, amma pes etmə. Yəni, daim yəni, get. Deməli, cavab İ variantı. Deməli, choose the sentence logically correct. Yəni, məntiqi cəhətdən doğru olan variantı soruşur bizdən. Tərcümə edib tapmalıyıq. A variantında deyir ki, vitamins and minerals defeat disease. Vitaminlər və minerallar xəstəliklərlə mübarizə aparır. Bu doğrudur. Yəni, xəstəlikləri dəf edir, belə deyək. Bu, yəni məntiqi cəhətdən düzdür. Heat cannot melt ice, yəni istilidir, buzu əridə bilməz. Bu səhvdir. It isn't advisable to buy food enriched with vitamins. Deyir ki, vitaminlərlə zəngin olan yəni qidaları almaq məsləhətli deyil. Bu da səhvdir. Water doesn't become solid when it freezes. Deyir ki, su donanda bərkimir.
Bu da səhvdir. A coward is a person who is courageous and diligent. Qorxaq deyir, cəsarətli və çalışqan insandır. Bu da səhvdir. Coward qorxaq deməkdir. Deməli, cavab A variantı. Which options? Deməli, burada idiomun mənasını soruşur. To get on somebody's nervous, deməli, kiminsə əsəblərinə toxunmaq, kimisə əsəbləşdirmək, qıcıqlandırmaq. Bu da to make somebody annoyed or angry deməkdir da. Yəni, cavab B variantıdır. Demək, bu idiomlar köhnə 9-cu sinif dərsliyinin, yəni yeni olmayan dərsliyin, yəni arxasında verilmiş ifadələr və atalar sözlərinə aiddir. To work better or leave, bu shape up or ship out demək idi. Yəni demək, bu shape up or ship out yaza bilərsiniz belə. Give advice, information to somebody, kiməsə məsləhət vermək, bu da bu ifadəni deyil. Agree with someone, kimlənsə razılaşmaq. Watch or look after someone, kimisə qayğısına qalmaq. Bu da bizə verilən ifadənin doğru cavabı B variantındadır. Demək, cümlə verilib və onu yenə məntiqi cəhətdən tamamlamaq tələb olunur. Yenə burada tərcümə rol oynayır. Deməli, I miss my niece, mən qardaşım qızı üçün darıxıram. Because she lives near our house, çünki o bizə yaxın yaşayır. Yox, yaxın yaşasa darıxmaz. As we study at the same university, çünki biz eyni universitetdə təhsil alırıq. Yox, bu da düzgün cavab deyil. As she calls on me so often, çünki o bizə tez-tez zəng edir. Yox, bu da, yəni o mənə tez-tez zəng edir. Yox. When I don't see her for a long time, yəni onu uzun müddət görməyəndə darıxıram. Bu doğru cavabdır. When I see her every day, mən onu hər gün görəndə darıxıram. Bu da düzgün cavab deyil. 45. Which option presents the most appropriate meaning of the given sentence? Yenə deyir ki, cümlə verilib və o cümlənin uyğun yəni mənasını soruşur. The environmental problems are not hopeless means. Demək, bu mənaya gəlir ki, ətraf mühit problemləri ümidsiz deyil. Yəni, bir çıxış yolu var ətraf mühit problemlərini həll etmək üçün. Yəni, burada əslində bir yaxşı məna var. Deməli, deyir ki, these problems aren't worth solving. Bu problemləri həll etməyə dəyməz. Yox. These challenges can hardly be solved. Bu, yəni, problemlər həll edilə bilmir. Yox, hardly bilirsiniz ki, inkar eləyir cümləni. It's not so crucial to solve environmental problems. Ətraf mühit problemlərini həll eləmək o qədər də vacib deyil. Yəni, vacib deyil, bu da səhvdir. It's possible to solve environmental problems. Yəni, ətraf mühit problemlərini həll eləmək mümkündür. Elə burada bundan bəhs eləyir. Environmental problems won't be solved. Yəni, ətraf mühit problemləri həll olunmayacaqdır. Bu da səhvdir. Demək, 46 kiçik bir mətindir. Mətini oxuyuruq və suala cavab yazırıq. Long ago, Buckingham Palace announced that the Queen didn't accept gifts from people whom she didn't know. Yəni, uzun illər əvvəl Buckingham sarayı elan etdi ki, kraliça tanımadığı insanlardan hədiyyə qəbul etmir. Soon after this announcement, an American hot dog firm sent her a box of hot dogs because it was the anniversary of the day when her father, King George, had eaten his first hot dog on a visit to America. Deməli, bu elandan bir müddət sonra Amerikan hot dog firması bir hot dog qutusu göndərir, yəni içində hot dog olan qutu göndərir kraliçaya. Çünki həmin gün və bu, yəni kraliçanın atası Kral George Amerikaya səfər etdiyi vaxt yediyi ilk hot dogun, yəni qeyd etmə günü idi. Yəni il dönümü idi, belə deyək, və onun şərəfinə göndərirlər bir qutu hot dog. Which question has no answer in the passage? Hansıdır sualın mətndə cavabı yoxdur. Demək, where did King George taste his first hot dog? Harada deyir Kral George ilk dəfə hot dogun dadına baxmışdı. Bu da Amerikaya səfərindən danışır burada. Visit to America, Amerikada. Bunun cavabı var.
Why did the American firm send the Queen a box of hot dogs? Niyə görə Amerikan şirkəti kraliçaya yəni hot dog göndərir? Burada da var ki, because it was the anniversary of the day. Həmin günün, yəni şərəfinə, il dönümünə görə. When was a box of hot dogs sent? Deyir ki, bu hot dog qutusu nə zaman göndərilir? Yenə anniversary of the day. Yəni bunun cavabı var. How many hot dogs were there in the box? Yəni neçə dənədir hot dog var idi? Burada sayı yoxdur. Sadəcə olaraq a box of hot dogs, yəni bir qutun olmasından danışır. Qutuda neçə ədəd olmasını demir. Who tasted his first hot dog in America? Kimdir Amerikada ilk hot dogunun dadına baxmışdı? Burada da var King George. Yəni bu sualın da cavabı verilib. Variant, yəni cavab D. Demək, 47 bir uzun mətindir. Bunu tərcümə edib və aşağıdakı suala cavab vermək lazımdır. Demək, Denmark is one of the most bicycle-friendly countries in the world. Danimarka dünyada ən çox, yəni velosiped sürməyə əlverişli ölkələrdən biridir. Approximately 40% of the people in its capital Copenhagen travel to work or school or work by bicycle. Təxminən paytaxt Kopenhagendə insanların 40% işə və məktəbə velosipedlə gedir. It has several reasons. Bunun bir neçə səbəbi var. First, the government is worried about pollution. İlk öncə hökumət çirklənmədən narahatdır. Denmark has a very high tax on cars because the government wants more people to ride bikes. Və Danimarkada maşınlar üzərində yüksək vergi var. Çünki hökumət istəyir, daha çox insanın velosiped sürməsini istəyir. Another reason for the popularity of bicycles is that Denmark is a very flat country, so it's a very easy place to ride a bike. Və digər bir səbəb də o idi ki, Danimarka çox yastı ölkədir və beləliklədir. Burada velosiped sürmək daha asan bir yerdir. In Copenhagen there are also special lines for cyclists. Kopenhagendə velosipedçilər üçün xüsusi xəttlər var. Cars must stop when a bike is crossing the road. Velosiped yəni yolu keçəndə maşınlar dayanmalıdır. Some places have special traffic lights to tell drivers that bikes are going to cross the road. Hətta bəzi yerlərdə xüsusi işıqlar var ki, traffic lights, yəni xüsusi işıqlar var ki, yəni sürücülərə deyir ki, buradan bicycle, yəni ki, velosipedçilər keçməkdədir. Denmark is also making traffic lights friendlier for cyclists. Danimarka hətta yəni velosipedçilər üçün trafik işıqlarını daha da əlverişli edir. Most people ride their bikes at about 20 km/h. Əksər insanlar təxminən saatda 20 kilometr velosipedlərini sürürlər. On the bicycle highways, people going this speed will only see green traffic lights. Həmin bu bicycle, yəni velosiped yollarında bu sürətlə gedən insanlar yalnız yaşıl işıqda görülürlər. With these bicycle highways, Copenhagen may become the most bicycle-friendly city in the world. Və həmin bu velosiped xətləri ilə Kopenhagen dünyada ən yəni çox velosiped sürməyə uyğun ölkə olub. Daha doğrusu şəhər olub. There is a new word for making a city more bicycle-friendly, Copenhagenization. Və həmin bu şəhəri daha da əlverişli, bicycle-a əlverişli edən bir söz də var. Copenhagenization sözüdür. Deməli, burada velosiped sürməkdən danışır. Which of the following can be inferred from the passage? Yəni, deyir ki, aşağıdakılardan hansı mətnə uyğun düşünülə bilər? Mətndəki mənadan alına bilər. Demək, A-da deyir ki, traffic lights in Denmark make riding bikes complicated. Danimarkada yəni bu svetofor işıqları velosiped sürməyi çətinləşdirir. Complicated çətinləşdirir. Xeyr, asanlaşdırır. Traffic signals warn cars when bicycles cross the street. Deməli, həmin bu svetofor işıqları maşınları xəbərdarlıq edir. Nə zaman ki, bu bicyclelar keçəndə, yəni ki, velosiped yolu keçəndə maşınları xəbərdarlıq edir. Bəli, bu var idi. Elə cavab B variantıdır. Going to work by bike isn't popular in the capital of Denmark. Deyir ki, Danimarkanın paytaxtında
velosiped sürmək, işə velosipedlə getmək məşhur deyil. Bu səhvdir. Orada deyir ki, məşhurdur. Denmark is the most mountainous country in Europe. Danimarka Avropada ən çox dağlıq ərazidir. Dağlıq deyil, yastıdır, flatdır. Dağlıq ərazidə velosiped sürmək asan olmaz. Demək, bu da səhvdir. Denmark is hardly ever convenient for bikes. Danimarka deyir, velosipedlər üçün əlverişli deyil. Hardly cümləni inkar edir. Deyil mənasına tərcümə edirik. Əlverişli idi. Ona görə bu da səhv fikirdir. Cavabımız B variantı. Deməli 48 və 49 50. 49 budur. 50 də budur. Deməli böyük bir mətin var. Həmin mətnə uyğun 3 dənə bizdə yəni sual verilib. Demək, oxuyuram və tərcümə edirəm. Fatimə Cibral is an inspiring environmentalist. Fatimə Cibral ilham verən ekoloq, yəni ətraf mühit fəalıdır. She was born and raised in Somalia. O, Somaliyada anadan olub və boya başa çatıb. Somalia is a country on the east coast of Africa. Somaliya Afrikanın şərqində, şərq sahilində yerləşən bir ölkədir. Cibral immigrated to the United States during high school və Cibral yəni Amerikaya, yəni ali məktəb vaxtı Amerikaya immiqrasiya edir, köçür. She studied there and became an American citizen. O burada oxuyur və Amerika vətəndaşı olur. In the early 1990s, Cibral went to Somalia. 1990-cı illərin əvvəllərində Cibral Somaliyaya getdi. She saw that many Somali people were cutting down lots of trees və o gördü ki, Somaliya xalqı çoxlu ağaclar kəsir. They burn these trees to make coal. Onlar onu odun kömür hazırlamaq üçün yandırırlar. Yəni bu əhali ağacları kömür hazırlamaq üçün yandırır. Və coal is a type of fuel. Kömür bir yanacaq növüdür. Many people and businesses use it. Çoxlu insanlar və yəni biznes işlər ondan istifadə edir. Somalis sell coal to the other parts of the world. Somalilər yəni bunu dünyanın yəni digər ölkələrə satırlar həmin bu kömürü. The coal business hurt Somali's environment və bu kömür biznesi Somaliyanın ətraf mühitinə zərər verir. Animals lost their habitats. Heyvanlar öz yaşayışını itirirlər. The land became very dry because there were no trees to hold water in the ground. Və torpaq da çox quru olur çünki bu torpağı deyir su ilə saxlayan ağaclar yoxdur. Somalia had bad droughts və Somaliyada çoxlu pis quraqlıq baş verdi. Cibral took action və Cibral hərəkətə keçdi. She created an organization that's now called ADESO və o bir təşkilat yaradır və adı da indi ADESO adlanan bir təşkilat yaratdı. This group educated Somali people about the dangers of making charcoal və bu qrup deyir Somaliya xalqını deyir maarifləndirirdi. Yəni bu kömürün təhlükəsi ilə fəsadları ilə barədə, yəni həmin bu xalqı maarifləndirirdi. She also helped to start a group that gave Somali solar cookers və o hətta başladı, yəni qrupa kömək etməyə başladı ki bu yəni günəş solar cookers, yəni günəşlə işləyən soba vermələri üçün yəni kömək etdi. These solar cookers use the sun's energy to cook food. Bu həmin bu sobalar günəş enerjisi ilə yeməkləri bişirmək üçün istifadə olunurdu. These communities now don't need to use coal or wood to cook. Yəni həmin bu əhali artıq kömürdən və yaxud da odundan yemək bişirmək üçün istifadə etmirlər. Cibral and ADESO also pushed the Somali government to stop the coal trade və hətta Cibral və həmin bu şirkəti Somaliya hökumətini də bu kömür istehsalını dayandırmağa çağırdı. In 2012 the Somali government agreed və 2012-ci ildə Somaliya hökuməti razılaşdı. Cibral and the people in ADESO still travel to many villages in Somalia. Cibral və həmin bu ADESO onun yaratdığı bu təşkilat Somaliyada çoxlu kəndlərə gedir
Teach Somali communities how to save water during droughts və onları quraqlıq barədə, yəni quraqlıq vaxtı necə suyu saxlamaqla bağlı, qorumaqla bağlı maarifləndirirlər. They also teach people about how they can help to save Somali's natural environment. Hətta onlar Somaliyanın təbii ətraf mühitini qorumağın yollarını da onlara, insanlara öyrədirlər. Which statement is true according to the passage? Yəni hansı cümlə mətnə görə, mətnə uyğundur? Jibril saw that many people were planting down lots of trees. Demək, burada deyir ki, yəni Jibril gördü ki, insanlar deyir, ağac əkirlər, çoxlu ağac əkirlər. Ağac əkmirlər, kəsirdilər. Ona görə A variantı səhvdir. Jibril found the company that is today known as Adesso. Adesso adlanan bir şirkəti qurub. Bu doğrudur, B variantı. Founded yəni əsasını qoymaq deməkdir. In the early 1990s, Jibril went back to Spain. 1990-cı illərin əvvəllərində o deyir İspaniyaya getdi. Yox, Somaliyaya getdi. Jibril and Adesso also pushed the Somali government to start the coal trade. Deyir ki, Jibril və onun yəni ki Adesso yəni təşkilatı Somali hökumətini deyir kömür istehsal, kömür ticarəti etməyədir səslədi. Yəni ki təzyiq göstərdi. Yox, kömürü dayandırmağı, əksinə, yəni dayandırmağı deyirdi. Jibril immigrated to the United Kingdom during high school. Jibril deyir ki, ali məktəb vaxtı, yəni United Kingdom-a gedir, köç edir, yəni immigrasiya edir. United Kingdom yox, United States, Amerikaya gedir. Birləşmiş Krallığa yox. Cavab B variantıdır. Deməli, həmin mətindir və görək. Why do Jibril and the people in Adesso still travel to many villages in Somalia? Niyə görədir hələ də həmin bu komanda Somaliyada çoxlu kəndlərə yenə gedirlər? To tell people how to create the coal business. Yəni insanlara kömür biznesinin yaratmağın necəliyini demək üçün. Xeyr. To start an organization to save animals. Heyvanları qorumaq təşkilatı başlatmaq üçün. Yox, burada belə bir şey demir. To teach Somali people how to use solar power to avoid droughts. Deməli, burada quraqlığın qarşısını almaq üçün günəş enerjisindən istifadənidir. Həmin bu Somaliya xalqına öyrədir. Quraqlıqdan yəni qorunmaq üçün günəş yox. To instruct Somali population on how to save water. Yəni ki, suyu necə qorumaq lazımdır. Suyu necə qorumaq lazımdır. Həmin onun təlimini verirlər, yəni öyrədirlər. Cavab deməli burada D variantıdır. To instruct Somali population, Somali xalqına, yəni təlim keçirdilər. Suyu qorumaqla bağlı. To educate Somali tribes about water waste during droughts. Yəni quraqlıq vaxtı suyu necə korlamaqla bağlıdır. Maarifləndirmə aparırdılar. Xeyr, korlamaq yox, qorumaq. Cavab D variantı. Yəni görürsünüz, əks sözlər işlənib. Tapmaq asandır. Deməli, burada complete the sentence during to the passage. Yəni cümləni davam elətdiririk, cümləni tamamlayırıq. The land became very arid as. Bu quru deməkdir, quru, dry. Dry ilə sinonimdir. Yəni deyir ki, torpaq deyir quru oldu. Çünki there were no trees to water them. Onları sulamaq üçün ağaclar yox idi deyir. Sulamaq yox. There were hardly any trees to help the earth retain water. Deyir ki, orada heç ağac yox idi. Yəni torpağın deyir suyunu saxlaması üçün, saxlamağa kömək etmək üçün ağac yox idi. Bu doğru cavabdır. Yəni ağac olsun ki, suyu saxlasın və torpaq da nəmli olsun. Bu doğrudur. Only some trees could have kept water in the ground. Yalnız bəzi ağaclar torpaqda suyu saxlaya bilirlər. Burada bu deyil. To keep water in the ground, there were a few trees. Yəni torpaqda suyu saxlamaq üçün bir neçə ağac var idi. Xeyr. Axırıncı cümlə there were no trees to rest under them olmalıdır. West yox, rest. Yəni burada dincəlmək. Yəni deyir ki, altında dincəlmək üçün ağac yox idi. Bu da doğru cavab deyil. Cavab deməli B variantı götürdük. Bu qədər müəllimlər, uğurlar.